Onlar vatandaşlara yukarıdan aşağı baktılar. Onlar saymırlar. Onlar tehdit edirlər. Kudurganlı edirlər. Demokratlar demokrat yolunu seçsin. Bozkurtları öz yolunu. Salam değerli izleyiciler, gününüz aydın olsun. Ama bir şeyi hatırladık, günün aydın olması için sizlerden de bu el düğünde dese bir teper lazımdır. En azından haklarınızı, hukuklarınızı korumak için bir isteh lazımdır. Ve bu isteği de elde etmek için bütün etrafınızda baş veren ve bundan sonra baş verecek ictimailəşməsini lazım bildiğimiz hadiselerin ictimailəşməsi lazımdır. Ya bugün elə biz qonağımızla da gündən də olan məsələlərin müzakirəsini başlayırıq. Artıq təqdimata ehtiyac olmasa da bir daha yəni yeni baxanlar üçün təqdim edək. Fənar bəy müstəqil politoloqdur. Ve Fənar bəy sizə də təşəkkür edirik ki bizim çağırışımıza dəstək verib bizimlə bugün gündəm müzakirə edəcək, yəni bu həftə ərzində baş verən hadisələri müzakirə edəcək. İlk sualım da elə sizə, yəni artıq sizə də məlumdur, bir neçə gün bundan öncə bizi həbs etdilər, yəni saxladılar. Qarabağ Azadlıq Təşkilatının keçirdiyi aksiyada və buna münasibətinizi bildirin, daha sonra biz yəni gündəmdə olan məsələlərlə bağlı mövqeyimizi alaq. Fərsəb bəy, bu küçük prezident mümkünləşdi, bu küçük prezident bütün millətimizi, bütün elimizi salamlayıram və onlara təbirində desək, xoş gün gücaran arzulayacağım. O gəldikdə, yəni sizin o saxlanma məsələnizə düzdür, həmin gündən bizim məlumatımız oldu, ilə həmin dəqiqədə mənim məlumatım oldu. Biz sizlə həmin vaxtı həm də görüşdük. Sadəcə olaraq mən onu söz tapa bilmirəm, o həmin o rəzaləti təsvir eləməyə. O sadəcə olaraq bizim hakimiyyətin, əsasən də Gəncədəki yerli hakimiyyətin artıq tamam çıxılmaz vəziyyətdə və cılız bir vəziyyətdə qalmasını göstərir. Çox bir üç nəfərdən ehtiyat eləyən, üç nəfərdən qorxan bir hakimiyyət elə özü sadəcə olaraq şənə şünəsini yığışdırıb gedib oturmalı devində. Bir, ikincisi də orada elə bir ciddi bir şey yox. Həm də bu rəzalət ona görə deyirəm ki, burada dövlətə və dövlətçiliyə qarşı heç bir şey yox. Lap belə mən dövlətə dövlətçilik demirəm. Heç hakimiyyətə qarşı da heç bir siyasi bir proses yox. Sadəcə olaraq burada orduya dəstək, bir də özlərinin müəyyən bu Qarabağ Azadlıq Təşkilatının əslində Qarabağ Azadlıq Təşkilatı adından Qarabağ Komitəsinin bir tədbiri olur. Bu üç nəfərin qatıldığı özlərinin öz sözlərini deməsi, daha doğrusu demək istəməsi artıq hakimiyyətdə qıcıq yaradır və hakimiyyətdə bir dözümsüzlük yaradır. Mən buna söz tapa bilmirəm. Bu ölkə miqyasında azad sözə, müstəqil sözə növbəti bir baskı hesab edirəm. Fənar bəy, sizcə niyə çox hakimiyyət bir yola gedir? Yəni burada nə var ki, bunlar orduya dəstək, yəni belə deyək də, heç bir siyasi o siz deyən kimi amarları yox, heç bir siyasi tutaq ki, istəkləri yox. Mətləb bəy, mən sizə deyim də, burada o bir üzr istəyirəm bu ifadəyə görə. O bir misal verir, deyir ki, xain xoflu olar. Burada bunlar
hətta bir 5 nəfərin, 10 nəfərin bir yerə yığışmasından, adicə və bir sadə cəmaatın, ha, heç bir siyasi ambisiyası olmayan, heç bir siyasi tələbi olmayan sadə cəmaatın 10 nəfərin artıq ölkə elə bir vəziyyətə gəlib çıxıb ki, 10 nəfərin bir yerə toplaşması bunlarda qıcıq yaradır ki, görən bunlar bura niyə yığışıblar, bunların məram məqsədi nədir? Çünki bunlar ölkəni o cür vəziyyətə salıblar ki, ölkəni tarmar ediblər, ölkəni artıq bir idarə olunmaz vəziyyətə gətiriblər. Ona görə də bunlar hər şeydən artıq belə şübhələnirlər, hər dişən bir əndişələnirlər. Hər şeyə artıq onlar tərs prizmadan, tərs gözlə baxırlar. Bunlar artıq bilir, özdə bilirlər ki, bunların kalktan heç bir dayağı yoxdur. Bunların çığır bağır salmaqlarına, nə bilim, özlərini belə dilin tövməklərinə baxmayaraq, kalk artıq bu son 5-6 ayda da 2020-ci il düzdür, çox uğursuz bir illə başladı. Amma hakimiyyəti biraz da çöktürdü. Və hakimiyyətin o iç üzünü tamamilə çırpaqlığından bütün yalanları hamısını açdı töydü. Açdı töydü ki, artıq o ölkə gör nə gündədir. O siz demişlər, prezident bu hakimiyyətin özünə müxalifliyi eləyir. Kaş həqiqətən elə olaydı. Kaş sözdə yox, həqiqətin özündə o öz ətrafını deyir, yəni onun əgər nəzərdə tutub bu yazıq bir nəvələri o müxalif olmayaydı. Sadəcə olaraq bugün hakimiyyət çox pis durumdadır deyə ona görə o tutalım əsasən də sizi bilir, sizi tanıyırlar ki indi o birisiləri başa düşdük, o iki nəfəri aparıblar, siz jurnalistsiniz, jurnalist hətta qanunsuz oldu, qanunlu oldu, icazəli oldu, icazəsiz oldu, hər nə oldu, müstəqil medianın borcu odur ki, bir qolan kimi dərhal hadisə yerində olsun. Müstəqil jurnalist kimi, müstəqil media nümayəndəsi kimi sizin borcunuz olub. Əgər siz çağırılırsınızsa, sizə deyilibsə də, siz orada olmalısınız. Bu, belə, nətər deyim, bütün sərhədləri keçmədir. Bunun başqa adı yoxdur. Mən çalışıram ki, biraz göbut, nə bilim, başqa sərt sözlər işlətməyəm. Amma artıq görürsən ki, adamın içi qaynayır və məcbur olursan ki, bir nəsə o tərəfə gedəsən. Sadəcə olaraq, bu hakimiyyətin gözümsüzlüyü, hakimiyyətin özünün güçsüzlüyünü göstərir. Yəni, xof yaratmaq, da cəmiyyətdə bir xof yaratmaq, bir belə deyətdə bir ajiyyataj yaratmaq. Düzdür, onu o cür deyiləmək olar. Artıq, cəmiyyətdə o xof da götürülür. Cəmiyyətdə artıq, insanlarda artıq o da götürülür. Və insanlar bugün ac yalavacdır. Mən o xəstəliyin zadı qoydum kənara. İnsanlar artıq dirənib. Yəni artıq itirməyə bir şeyləri qalmayıb, da bəy, eləmi? Bəli, bitirəcəklər ki, qalmayıb. Bunlar hər şeyini itiriblər artıq. Fəna bəy... O, bir misal var, deyir ki, qulun zəncirdən başqa itirəcəyi heç də yoxdur. Bəli. Bu, həmin şeydir da, bu, cobu çıxmasın, biraz siyasi anlam daşımasın. Artıq millət qul vəziyyətindədir, artıq bu zəncirləri qırmaq hərəfəsindədir. Doğru bəy, biz bu məsələyə qayıdacaq. Fəna bəy, təşəkkür edirik, yəni... Bizə orada verdiyiniz dəstəyə görə və eyni zamanda burada verdiyiniz dəstəyə görə bir mətbuat nümayəndəsinin həbs edilməsi, mən yenə təkrar edirəm, dəyərli həmvətənlər, heç bir hakimiyyətə şərəf gətirməyib. Çox təəssüflər olsun ki, bizim bu 5-ci kolon, nə bilim 10-cu kolon, 15-ci kolon hər şəyə getməyə hazırdır ki, ölkədə sanki bir qarışıqlıq yaransın və bütün bu qarışıqlığın yalnız elə dövlət başçının özünə yönəldiyini də görməmək üçün gərək ya Siyavuş Novruzov kimi peysələ verib boynunu döndürə bilməyəsən ya da Aydın Mirzazadə kimi o tutuquşu qismində şablon sözlərlə çıxıb orada özü o necə deyim 3-4 dənə hörmətli, nə bilim, izzətli ay, zat əlləri prezident deyib daha sonra ağzıma gələni danışa bilərsən. Yəni, o loru el dilində desək, zəvzəhlik eləyə bilərsən. Bizdə buna pənafə, zəvzəhlik deyirlər. Yəqin sizdə də, yəni sizdə, o belə deyək də,
O tarafta gelen insanlardansınız. İndi ise biz değerli emvetenler, yani hafta içinde baş veren ve bizi gururlandıracak bir olayla bağlı Tanap Bey'in fikirlerini almak istedik. Artık herkese malumdur ki Türk ordusu Azerbaycan'a yeriyor. Ve bu kimin necə kabul etməsindən asılı olmayaraq, değerli bacı ve kardeşlerim, birbaşa Azerbaycan'a dəstək ve birbaşa Azerbaycan'ın yanında olduğunu gösterecek bir nümunədir. Ve biz Pəla Bey'den xayiş edirik, elə bu məsələ barədə fikirlərini alaq, daha sonra digər suallarımızdan bağlı müraciət edirik. Buyurun Pəla Bey, bu məsələyə münasibət edirik. Əsəb Bey, doğrudan da bu çox qurur verici bir hadisədir. Çox qurur verici bir hadisədir. Demək ki, indiyənə qədər belə bir hadisələr olanda, bu erməni-Azərbaycan məsələsi olanda bizim bu kardeşlerimiz, Türk kardeşlerimiz ya gec ya tez bir bəyanatla mı, ya özünün bir fikrini bildirməklə mi bu işə yekun verirdilər. Amma bu dəfə tam fərqli bir mənzərə ilə biz də rastlaşdıq. Hətta bizim Azərbaycan dövləti, bu olmayan Azərbaycan Respublikasının Xarici İşlər Naziri, bunlar yerlərindən tərpənənə qədər Türkiyə Xarici İşlər Naziri, Türkiyənin dövlət rəhbəri, ordu rəhbəri, hətta mən bir dəfə də vurgulamışam, hətta Daxili İşlər Naziri çox qəti şəkildə özlərinin bəyanatlarını verdi, özlərinin fikirlərini verdilər. Doğru bəy. Bildirdilər. Və sonda da Türkiyə Böyük Millət Məclisi qərar verdi. O cümlədən bunları Türkiyə Böyük Millət Məclisində olan HDP-ni çıxmaq şərti ilə, təbii ki o HDP PKK-nın siyasi qanadıdır, sondan nəsə gözləməyə də dəyməzdi. Qalan o 4 böyük partiya özlərinin bəyanatından, imzalarınla bunu dəstəklədiyini bildirdilər. Və bugün mən çox istərdim ki bu Türk ordusunun mütəxəssislərin Azərbaycana gəlişi qayıdışı olmayan bir gəliş olaydı. Mən bugün bu mövzudan, bu televiziyadan müraciət edirəm ki mən istəmərəm ki bu gələn ordu, yəni təlim adı ilə gələn ordu bir daha geri dönməsin. Elə burada da burada qalsın. Biz bəzi yoldaşlarla artıq buna hətta petisiyalara başlamışıq. Belə bizim ölkə rəhbərliyinə, Türkiyə Cumhuriyyətinin başkanına petisiyalar edirik ki, Türk ordusu xırda bir kontingent də olsa bəs burada qalsınlar. Bunun artıq zamanıdır yox. Biz zamanı deyəndə biz biraz nəsə elə təkrarçılığa yol veririk. Zamanı çoxdan keçib. Azı bir 10 il, 15 il bundan qabaq zamanı idi. Bugün Türkiyə ilə biz ən yüngül halda mətləb bəy, ya hərbi saziş bağlamalıyıq və bir də imkan olsa biz konfederasiya məsələsini tam aktuallaşdırmalıyıq. Mən ümumi Türk dövlətlərinin, Turan dövlətlərinin mən istərdim ki olsun bu konfederasiya şəklində. Hələlik buna bir şərait olmayan da təqdirdə belə heç olmaya biz artıq Türkiyə ilə konfederasiya məsələsini qısa müddətə reallaşdırmalıyıq. Sana belə konfederasiya dediniz, yəni yadıma bir sual düşdü, qoy tez onu verim, sonra yadımdan çıxacaq yəqin ki. Ümumiyyətlə, bunun prinsipləri barədə bizə biraz açıqlama verərdiniz də bu mövqe sizin o təmsil olduğunuz qurumlarda çox müzakirə olunur. Ümumiyyətlə, konfederativ dövlətin yəni gediş qaydaları və ya nail olmaq belə hallarda mümkündürmü, yəni dünyanın bu düzənində? Bilirsiniz, Məcəb bəy, bu bütün Azərbaycan ocaqlarında da bir 3-4 gündən qabaq yenidən bir daha həm müzakirə olundu, həm də müraciət qəbul olundu. Bu konfederasiyanı bəzən biz düz anlamırıq. Bunu konfederasiya söhbəti həm də təzə söhbət deyil. Konfederasiya bu bəli, 27 yılından qabaq Əbülfəz Elçibəyin qaldırdığı Əbülfəz Elçibəyin ideyalarından biridir. Əbülfəz Elçibəy o vaxtdan tək Azərbaycanın yox, bütün Türk xalqlarının
konfederasiya şəklində birləşməsinin tarı idi və artıq senatında çıxış eləmişdi. Bir dəfə Bülfəz Elçi bəyə sual verirlər ki, məhz niyə bu Turan dövlətləri, Türk dövlətləri konfederasiya şəklində, niyə federasiya şəklində yox, konfederasiya şəklində? Bülfəz Elçi bəy onda çox gözəl bir izahat verdi ki, biz federasiya şəklində birləşsək, federasiya şəklində birləşsək, oluruq bahi bir dövlət. Yəni bizim beynəlxalq təşkilatlarda, beynəlxalq qurumlarda, o cümlədən Birləşmiş Millətlər Təşkilatında bizim bir səsimiz olur. Amma konfederasiya şəklində olanda bizim əgər 6 dövlət isə də 6 səsimiz qalır, 5 dövlət isə də 5 səsimiz qalır, 2 dövlət isə də 2 səsimiz qalır. Bax, bugün konfederasiya məhz Böyük Britaniya. Böyük Britaniya adlı dövlət yoxdur. Böyük Britaniya bir konfederasiyadır. Doğru. Ona daxildir. İngiltərə, Uyuz, İrlandiya bir 5-6 dövlət daxildir. Ya bu, sənin tam müstəqilliyin qalır. Tam müstəqil, bütün müstəqil bir subyektsə, bu bəzi hərbi məsələlərdə, müəyyən şeylərdə bu konfederasiyanın özü bir birlikdir. Bir dövlət şəklində bir birlikdir. Və biz buna enində sonunda, yəni 3 aydan sonra da olsa, 5 aydan sonra da olsa, 1 ildən sonra da olsa, 15 ildən biz getməliyik. Biz niyə sözdə əməldə eləmirik? Niyə sözdə biz yalandan bir populist çıxışlar edirik ki, biz bir millət iki dövlətik? Biz bir millət iki dövləti biz konfederativ şəkildə bir birləşməyə apara bilmirikmi? Bunun artıq keçmiş zamanı var. Keçib, bu vaxt zaman keçib. Biz artıq bu şeyləri eləyib və bir dəfəlik də bu hadisələrə son verməliyik. Tamam, bu hansı zərurətdən doğur? Bilirsiniz, bugün məsələ belədir ki, biz Türk ordusunun hansı səviyyədə olduğunu biz hər birimiz yaxşı bilirik. Çünki ordusu bəzi dövlətlərdə kimi sözdə ordudur. Həqiqi mənada öz sözünü dəfələrlə demiş, özünün sözü olan, öz mövqeyi olan dünya səviyyəli ordulardır. İstər bunun hava hücumundan müdafiəsi, istər onun qrup qoşunları, hətta onun, yəni mən deyərəm, o dəniz ordusu, yəni bunların hamısı artıq dünya standartlarına, daha doğrusu NATO standartlarına cavab verən bir ordudur. Biz də bugün təbii ki indi açıq etiraf eləməliyik. Əgər biz erməni ilə üz-üzə tək qalmış olsaq, biz 15-20 günə bizim ordu biz gedib İrəvanda oturur. Amma biz təbii ki biz bundan qorxu foflanmağa da ehtiyac yoxdur. Rus ordusu, Rus dövləti artıq yoxa doğru gedir. Özünün çöküşünə doğru gedir. Amma biz bunu indi yox, 30 ildir bilirik ki, biz tək o erməni dığalarından yox, biz həm o üzdə qabaqda erməni və arxada mobil çevik Rus ordusundan mübarizə aparır, Rus ordusundan döyüşür. Bu axırıncı Tovuz hadisələri də onu tam çılpaqlığından göstərdi ki, yenə burada dığanın özü ortalıqda elə belə görünən idi. Hətta indi bəzi informasiyalar var ki, hətta orada o döyüş zamanı o bizimkilər tərəfdən o öldürülən əsgərlərin əsgərləti Rus nayomniklər olur. Rus muzluları olur. Pənar bəy, yəni bu anlamda biz qəbul etsək, bu Rusiyanın müharibəyə cəlb, Türkiyənin müharibəyə cəlb edilməsi anlamına gəlmir ki? Bilirsiniz, Mətəb bəy, ilə mən yavaş-yavaş ona gəlirdim. Burada tək Rusiyanın yox, hətta dünya güclərinin də Rusiya ilə yəni qarşı-qarşıya qoymağında onların məqsədləri var. Və o məqsədlərdən biri də Rusiya ilə zaman-zaman adicə yadınızdadırsa da o Rusiyanın təyyarəsini, uçağını o vuranda o da hesablanmışdı. Onu elə belə döyüldü. Onda da bir ajotaj yarandı. Tez ara biraz sakitləşdirildi və müəyyən mənada müəyyən bir söz söhbətdən sonra bu ortalıq
bir balaca düzelmeye doğru getdi. Bu dünya güclərinin əksəriyyətinin həm də çox gözəl planlarıdır. Mən dırnaqarası gözəl deyirəm. Yəni özləri üçün gözəl planlarıdır ki, enində sonunda Türkiyəni Rusiyayla qarşı-qarşıya qoysunlar. Və Rusiyanın artıq bu Orta Doğuda qırılmış burnunu, əzilmiş burnunu yenə Rusun əlinlə Rusya belə Rus nədir? Türkün əlinlə Rusiyanı biraz da çöktürsünlər. Lap onu aparsın, lap lazım olan yerində otursunlar. Bunun özü də işte, amma biz bu şeylərdə biz həm biz həm Türkiyə bu şeylərdə biz ağılla başla hərəkət etməliyik. Amma Mətləb bəy, indi Ermənistan adlı bu başa bəla dövlət Kalitəsi Şurasıdır, təşkilatın nə doğranın üzvüdür. Orada da bir 7-8 dövlət var. Mən abi, mən ona qayıdacağım. Sizə bir sualla müraciət edelim, xahiş edelim. Yəni biz ona o məsələyə toxunacaq. Yəni Türkiyənin bu anlamda, yəni Orta Doğuda deyə, yəni Yaxın Şərqdə deyək, müharibə, daha bir müharibə ocağının yaranmasına sizcə NATO, yəni o üzvü olduğu dövlət deyək, yəni qurum deyək, NATO və ümumiyyətlə Qərb hansı mövqeyi nümayiş etdirəcək? Yəni və eyni zamanda Rusiyanın bu zamanda belə deyək də bu bizim üçün güc olan bir zamanında, yəni bizim üçün, ha, yəni o dünya gücləri üçün. Bəli, bəli, bizim üçün gücdür, hələ də gücdür. Bilirsiniz, Mətləb bəy, düzdür, bu bayaq dedim də, NATO-da düzdür, Türkiyə tərəfdəndir, Türkiyəni açıq-aşkar olmasa da, hər halda Türkiyə NATO dövlətidir. Bu NATO-nun hər halda şifahi də olsa, razılıq olmasa, Türkiyə belə çox risklə bu addımları atmaz. Bu mənim şəxsi fikrim. Ola bilər ki, yəni mən fikrimdə yanıla bilərəm, düzgün yanaşmaram. Amma söhbət ondan gedir ki, Rusiyada onu anlayır. Rusiyada artıq Türkiyə ilə, tək Azərbaycanla yox ha, Türkiyə ilə, özdə Türkiyənin ordusunu Rusiya çox yaxşı anlayır və onu çox yaxşı tanıyır. Və bunu bilə-bilə Rusiyada açıq-aşkar Türkiyə ilə açıq konfliktə, münaqişəyə getməyəcək. Düz ona doğru gedir hər şey. Amma məndə olan bəzi məlumatlara görə artıq Rusiya ilə Türkiyə arasında müəyyən hansısa formada anlaşmalar var. Əslində bu Rusiyanın, Türkiyənin verdiyi o Qarabağla bağlı, yəni verdiyi təkliflərin qarşısında geri çəkilməsi demək deyilmi, Qanah bəy? Elə o anlama gəlir. Bəli, o anlama gəlir ki, sadəcə olaraq bunu birdən-birə eləmək mümkün deyil. Yəni onu bir günə, ola bilər ki, zaman çəkə bilər, müəyyən zaman xeyri müddət çəkə bilər. Amma artıq hələlik bizə sızan məlumatlara görə, müəyyən dairələrdən gələn bəzi xəbərlərə görə demək olar ki, Qarabağ və o işğal olunmuş ərazilərimizlə bağlı müəyyən artıq Azərbaycan-Ermənistan arasında yox ha, Türkiyə və Rusiya arasında müəyyən anlaşmalar və razılaşmalar var. Və bu artıq Rusiyanın geri çəkilməsindən xəbər verir. Rusiya hər halda özü anlamamış deyil ki, bu xına o xınalardan deyil. Həm də Mətləb bəy, Rusiyanın özünün ordusunun özündə, Rus ordusunda çox güclü parakəndəlik var, çox güclü narazılıqlar var. Hələ mən ölkəni demirəm ha. Ona görə də Rusiya ordusuna bugün ölkənin rəhbəri əvvəlki qədər güvənə bilmir. Yəni həm də bu dəqiqə Rusiya tam özünün çöküşünü istər iqtisadi, həm istər siyasi tənəzzülündədir. Ona görə də Rusiya biraz zamanını, vaxtını, ömrünü uzatmaq üçün müəyyən adını indi güzəş mi deyək, geri çəkilmə mi deyək, bunlara getməməsi mümkündür. Bu istər-istəməz bu şeylərə gedəcək. Və getməkdə də görünür, artıq o şeylər solunur, görünür. Qanah bəy, bayaq siz qeyd etdiniz ki, yəni NATO, yəni istəsə də istəməsə də Türkiyə ilə bir belə deyək də bir anlamda bir
qurumda təmsil olunduqları üçün təbii ki Türkiyənin yanında olacaq. Amma burada bir məsələ də var ki, yəni amma bütün bu görünən fonda bir şey də bizə yəni belə görünməyəcək qədər çətin gəlir ki, amma Türkiyə məsələn Avropa İttifaqına illərdir ki, onların çaldığı bütün o havalara oynasa da onlara qəbul edilmir. Bəs buna necə münasibət bəsləyirsiniz bəy? Yəni bu ikili standartı hardan doğurdular da? Məsələn bəy, mən sizə deyim də, bunu biz öz aramızda bir xeyli dəfələrlə müzakirə etmişik. Bu Türkiyə 50-ci illərdən bəridir bu. Avropa Birliği yaranandan üzü bəri Türkiyənin bu belə Hristiyan Birliği deyək, Avropa Birliği deyəndə biraz. Mən elə də demək olar, amma söhbət də şeydən getmir. Burada o anlamdan çox Türkiyədən bunlar qıcıqlanırlar. Nə mənada qıcıqlanırlar? Türkiyədən ehtiyat edirlər. Türkiyədən ehtiyat edirlər. Bu ehtiyat edirlərinə görə də hər dəfə müxtəlif bəhanələrlə Türkiyənin o birliyə daxil olunmasını əngəlləyirlər. Mən sizə deyim də, orada bugün indi İngiltərə çıxdı demək olar ki, əvvəl İngiltərə idi, Almanya idi, Fransa idi, İtaliya idi, əsas orada aparıcı dövlətlər. Hal-hazırda olan lokomotivi Almanya deyək, Almanya'dır. Bəli, amma Türkiyə ora daxil olsa, Türkiyə bir ildən sonra, həmin birlikdə yeganə alternativsiz söz sahibi olacaq. Yəni bu yəni Avropanın sahibi olacaq da. Bəli, Türkdə və Türkiyədə. Mən tək Türkiyəni demirəm, həmin də Türk xalqında bu xüsusiyyətmi deyək, bu xarakterimi deyək, bunlar heç vaxt addım atdıqları yerdə ikinci olmağı sevmirlər. O lənətullah səhv eləmirəmsə Hitler sözündə o vaxt böyük vətən müharibəsində nəsə özün o Germana, nə bilim o ormanın azadlan müzakirələrində bir faaliyyətdə işlənilib ki, Türkiyənin üzərinə getmək istəyir. Türkiyənin üzərində çox getməyin, Türkiyəni ancaq çalışın ki, neytrallaşdırın. Bunda deyirlər ki, nədən elə Türkiyəndə qatarda münaqişə? Deyib yox, bunlar elə bir dövlətdir, elə bir millətdir ki, onların yeryüzündə bir nəfərləri qalsa belə, onlar bu heyfi bizdən alacaqlar. Dövlət qurub bizdən bu heyfi alacaqlar. Bəli. Bunu da bunlar çox gözəl bilirlər. Tək Almanya yox, öbürsü dövlətlərdə. Gözəl bildiklərinə görə, gəh Yunanın əlindən, gəh nə bilim onun bunun əlindən, müxtəlif o dövlətlərin əlindən, özlə əllərindən yox. Onu bunun əllərindən çalışırlar ki, Türkiyəni bu birlikdən uzaqlaşdırsınlar. Biz əslində, Mətləb bəy, əslində laf belə dərinə getsək, o birlik Türkiyəyə lazımdır. Mən o sualı sizə verəcəm. Bəy, Türkiyə o birliyə getməkdənsə sizcə, elə bu Türk dünyasını belə deyək də, Türk o anlamını birləşdirəcək bir qurum yaratmağa ehtiyacı yoxdur mu? Mətəb bəy, elə işimizin fikirlərimiz eyni vaxtda elə çoxalaşır. Bu Turan birliyi, Türk birliyi, Allah hər kinə rəhmət eləsin. Əbülfəz bəylə Turqut Özal'ın təməlini qoyduğu bir işdir. Hər bu İpək yoludur, sonra bu türkçülüklə bağlı bu Turan Birliyi söhbətidir. Bu 92-93-cü illərdə təməli qoyulmuş ideya deyək, bir yoldur. Bu yolu davam elətdirmək və Türkiyənin ən yaxşı halı bu birliyə eynində sonunda nail olub. Bütün hər şeyi, o birlikdən də siz inanırsınız ki, bax o Avropa Birliyindən də, Avropa Şurasından da, o başqa birliklərin hamısından həmi çox güclü olar. Həmi də çox varlı, bərəkətli torpaqlara, ərazilərə sahibdir. Burada tək, bilməm siz axırıncı bu Türk soyun, Türk haqlarının o parlament ansambliyasının görüşündə, yığıncağında, siz yaxşı bilməm izləyə bildinizmi? Burada bu Türk Cumhuriyyətlərinin rəhbərlərindən əlavə Macaristanın baş naziri buradaydı. Adı onlar da Hundu, onların da kökü Türkdür. Bəli, bəli, bəli. Mən ona gətirirəm ki,
oranın əhalisinin özü, baş nazirin özü etiraf elədi ki, mən Türkəm. Bəli. Orada parlamentdə ikinci partiya Türk partiyasıdır. Bəli, bəli, xanım. Qazaxıstan parlamentində ikinci partiya Türk partiyasıdır. Xanımın rəhbərliyi ilə partiyasıdır. Adı. Yəni sözüm ondadır ki, bu şeyəcə nail olub, yəni bu adı indi hansı formada olacaqsa, Turan Birliği olacaqsa da, Türk Haqlarının Ansambleyası olacaqsa da, indi o gələcəyin işidir. Amma Türkiyə ora qüvvəsini sərf eləməkdənsə də, bura, düzdür, buna çox güclü maniyələr var, güclü belə təpkilər var bu birliyə nail olunmamasına. Amma eninə sonunda bu da olacaq. Artıq bütün proseslər 5 il, 10 ildən qabaqçı prosesdir. Salım Orta Asiya Respublikaları bu tədbirə Qazaxıstanı çıxmaq şərti ilə qatılırdı. Səfiri səviyyəsində, nə bilim, bəzi hallarda xarici nazir səviyyəsində, artıq bunlarda da hökumət başçısı, prezident səviyyəsində qoşulur bu tədbirlərə. Qazaxıstan, heç də Qazaxıstan artıq bu Türk xalqlarının bir lokomotividir. Artıq Allah canı sağlığı versin. Orada Qazaxıstanda bu qarışıq bir ölkədə Nazarbayev elə bir toxum səpib ki, artıq oradan kənara çıxmaq mümkün deyil. Orada rəhbərlikdə kimindən asılı olmayaraq kim olsa. O elə bir, orada bir meyvə əkib ki, o meyvə həmişə bar, bərəkət verəcək. O meyvə həmişə o xalqın firavan həyatına belə bir onlar üçün təşəm verəcək. Pənar bəy, mən sizə bir sual verim, yəni elə yaxşı yadım açıq, o bayaq Türk Birliyinə dedi. O zaman yəqin yadınızda vardı, Səfər Murad Niyazov hələ sağ idi və Erdoğanın ora ilk səfəri yadınızda var, o qaz məsələsi ilə bağlı və hətta Rusiya verdiyi qazdan Türkiyə ucuz qaz vermək istəyirdi və o at Türkün ən o belə deyək də öndə olan simvollarından biri bir qızıl at da bağışlamışdı. Amma təəssüflər olsun ki, Erdoğan ona getmədi. Bilirsiniz, Mətləb bəy, zaman, o zaman deyil. Yəni, deyirsiniz, Erdoğan dəyişib də, belə deyək, yoxsa necə? Yox, təbii ki, dəyişib. Mən özünüz bilirsiniz ki, həmişə Erdoğana mənim simpatiyam olmuyor. Həmişə Erdoğan mən tərəfdən həzm olunmayan bir persona olur. Amma Erdoğanın buna baxmayaraq biz reallıqla hesablaşmalıyıq, düzü dəyəri deməliyik. Erdoğanın gün başda olmaqla Türk Cumhuriyyətinin, Türk dövlətinin istər bu Türk xalqlarına indiki münasibəti, o cümlədən Azərbaycanla bağlı o axırıncı münasibətləri çox təqdirə layiq bir hadisədir. Çox təqdirə layiq bir hadisədir. Biz də burada, indi biz bir halda nəyəsində müzakirə edirik. Bugün biz bura nə Türkiyənin, nə Türk dövlətinin, nə Türk dövlətinin rəhbərini müzakirə edib tərifləməyə çıxmamışıq. Düzdür, hər halda burada Türkiyənin özünün də çox bir geopolitik, belə bir geniş bir özünün də maraqları var. Olsun, çox gözəl. Əslində elə Türkiyə özü bilir ki, bütün oyunlar onun başının üzərində qurulub. Bəli, bəli. Bugün bütün oyunlar, hətta burada bu erməni məsələsindən yeri gələndə bizdən düzü bizim ərazilərimiz işğal olunub, müəyyən başımıza oyunlar gətirilib. Rusun əlinlə, erməninin əlinlə, Rusun köməkliyinlə. Heç Rusun yox da, ucub burada başqa beynəlxalq güclər də var, onlar da köməklilər olub. Yəni, tutulardan olsa. Amma söhbət ondan gedir ki, burada əsas məsələlərdən biri, oyunlardan biri Türkiyəni bu savaşa, bu oyunlara qatıb, Türkiyəni müəyyən mənada ya o gələcəkdə oyundan kənar eləsinlər və yaxud da ki, Türkiyənin elə bir ki, burada öz beyni göstərməyi və yaxud da ki, gücünü bilməyi də burada nəzər almağı belə dolayısından çatdırırlar. Sadəcə olaraq burada Türkiyədə hələlik bu günə qədər o attığı addımlar bu erməni konusunda, erməni-Azərbaycan bu konusunda hələlik çox böyük səhvsizdir. Bir ciddi
bir səhvə yol verilməyib. Sadəcə olaraq, yəni biz istər Azərbaycan dövləti olaraq, istər Türkiyə Cümhuriyyəti olaraq bu şeylərdən çox arxayınlaşmamalıyıq. Düzdür, beynəlxalq güclər əksəriyyəti bizi bu axırıncı Allah şəhidlərimizin hamısına istər əvvəlki, istər də bu axırıncı şəhidlərimizə belə qəni qədri rəhmət eləsin. Məkanları cənnət olsun, amin. Qanları yetməsin. Sadəcə olaraq, bu axırıncı şeylərdə çox yüksək bir tərəf göstərdilər. Amma biz bunlardan arxayın olub ki, nə bilim, belədir, bu dəqiqə təlimlər keçirdik, Türkiyə bizim yanımızdadır, biz daha güclü bir gücə sahibik. Bundan arxayın olub, həmişəki kimi qulaqlarımızı yapırdıb, gedib yatmamalıyıq. Bizim olmayan, hələ mən Azərbaycanı deyirəm, Türkiyənin təbii ki, diplomatiyası həmişə bu ordusunla, o gücünlə bərabər onun diplomatiyası işləyib. Bizim diplomatiya, bizim Azərbaycanın diplomatiyası demək olar ki, sözdə var. Bizdə diplomatiya yoxdur. Bizdə, indi Allah eləsin ki, biz zəndimizdə yanla, haradan haraya gəlib çıxırıq, zəndimizdə yanla, mən bu indiki təzə qoyulmuş, o təb-təzə qat açılmamış xaricilər nazirindən də mənim elə güclü gözləntim yoxdur. Çünki bu xeyli vaxtı, bir 5-6 ildir arenada gəzə-gəzə gəlir, heç bir yerdə də bunun nəsə bir müsbət, nə bilim, orada harisa bir yenilik eləyən bir şeylər oldu. Təhsildə nə elədirsə də, yəni diplomatiyadan kənar olan bir adamdır. Diplomatiyadan tamam belə dilitant olan bir adamdır. Allah eləsin ki, biz bundan yanılaq. Yəni sadəcə olaraq, bizim güclü ordumuzla bərabər güclü diplomatiyamız olmalıdır ki, biz gəlib arxayınlaşıb, gedib evimizdə oturub, sonra da təzdən başımıza döyük. Pənab bəy, bayaq, mən sözünüzü kəsmək məcburiyyətindəyim. Bayaq biz, yəni SNG ilə bağlı məsələyə toxunduq, mən dedim ona bir daha qayıdacağım. Bu SNG sonra müstəqil dövlətlər təhlükəsi ilə bağlı bir format formalaşdı. Amma Ermənistan burada da yəni təkləndiyi göz qabağında oldu. Buna azacıq münasibət bildirin, sonra... Məsəl bəy, burada... Bu kollektiv təhlükəsiz şurasıdır, təşkilatı da hər nəyidir. Bu da bir adını elə deyək də, bir kiçik dövlətlərin də olsa, burada bir tərkiblə də olsa, NATO-ya güya ki, yaxınlaşmaq formatda bir hərbi qurumdur, kollektiv təhlükəsiz təşkilatı. Amma kollektiv, gəl baxaq. Kollektiv təhlükəsiz təşkilatında mən başqalarından danışmıram. Mən o Orta Asiya Respublikalarını qoydum kənara. Orada qalır Belarusiya, bir də Orta Asiya Respublikaları. Bir mənalı şəkildə deyirəm, sabah hətta orada birinci qərar qəbul eləmək mümkündür. Çünki onların hamısı bu şeylərin əleyhinədir. Rusiya istisna olmaq şərti. Orada bu kollektiv təhlükəsiz təşkilatında yeganə qalır Rusiya, yəni Ermənistana kömək. Zatən Ermənistana elə kömək edən günü bu gündə Rusiyadır. O Rusiyanın hesabına o ora-bura hürür, ora-bura dişini qıcırdır. Yəni o formatda, o həmin o qurumdan yəni Azərbaycana qarşı qətiyyən addım atılası deyil. Burada qalır Belarusiya, mən o Orta Asiya Respublikalarını çıxıram. Belarusiyada özünün bir mənalı fikrini bildirib ki, bu şeylərə qəti getmək olmaz. Mən Azərbaycanın ərazi bütövlüyünü tanıyıram. Hətta biraz geniş. Və hətta Ermənistanın özünü də tanıyıraq. Ermənistanın özü də İstilalı Qarabağ müstəqilliyini tanıya bilmir. Yox, bəli. Onlar bilirsiniz necədir? O müstəqilliyini tanımağa mümkənərə, onun özü də bir erməni geçişidir. Bu erməni geçişidir o hələ indiyənə qədər Dağlıq Qarabağı tanımamaq məsələsi. Onun özü də bir gedişdir. Sadəcə olaraq bugün Rusiya ilə Belarusiyanın məqabəriniz var. Bu son 3-4 gündə münasibətlər lap gərginlər. Şəbəyə lap az qala açıq səviyyə keçmək üzvədir. Ona görə də kollektiv hərfəsi iş o təşkilatıdır. Hər nəyinsə də adını nədir deyəsə də. Oradan
bu münaqişə ilə bağlı Ermənistan-Azərbaycan müharibəsi münaqişə nədir? Biz müharibədir, faktiki biz liseylərdə 30 ildir müharibə edirik. Bu münaqişədə onlardan bizə təhlükə yoxdur. Rusdur, Rus da zaman zaman buradan neytrallaşdırılır, zaman zaman Rus artıq öz yerini bilməyə doğru gedir. Və buradan bizə bu SNG-nin içindən bizə heç bir təhlükə yox. Biz sadəcə olaraq onlarla biraz da bundan yaxşı bizim iki tərəfli özümüzün bütün hər şeyimizi iki tərəfli qaydada biraz da yaxşı qaydaya salıb onlarla mehriban qonşuluq, dostluq münasibətlərini biraz da dərinləşdirməliyik. Sən abi bircə dəqiqə deyəm qoy mən toku taxım. Ha, xoş buldum. Kənan bəy, xahiş edirəm, yəni qısaca aqlandıra, çünki suallarımız çoxdur, vaxtımız da məhduddur. Yəni, təbii bu suala aydınlıq gətirdi çok, ki... Sədədən bağlı ona görə çox tanışmıram ki, çalışıram ki, sualları siz daha doğru, çox... Doğru, doğru bəy. Aydın, yəni bir məsələ oldu ki, yəni artıq Rusiyanın, o belə deyək, Ermənistanın kollektiv təhlükəsizliyi şurasına... Bəslədiyi ümid puça çıxdı. Amma mən daha bir yəni qütlə bağlı. Bu yaxınlarda, yəni bir neçə gün bundan öncə ABŞ Konqresinin 4 dövlətin ərazisinin işğala məruz olması ilə bağlı bir sənəd qəbulu baş verdi. Təəssüflər olsun ki, bu müddət ərzində yəni ABŞ-ın o quru sözlə səsləndirdiyi sözləri artıq biz real bir sənəd üzərində gördük. Buna münasibətiniz necədir, bəy? Bilirsiniz, enində sonunda bu gəldi, bəli, Moldova, Azərbaycan, Ukrayna, bir də Gürcistanın o işğal olunmuş ərazilərini Amerika Departamenti nəhayət və qəbul elədi ki, bu ərazilər işğal olunub və açıq aydın da göstərdi ki, bu kimlər tərəfindən işğal olunub və hətta bunun o müzakirələr, müəyyən sənədlər, təzadlar, verilməsində müəyyən şeylərə vaxt da bu. Biri var ki, elə belə sənəd qəbul elədi, sonra da atdığı arxivi yox. Hətta buna 180 gün, yəni 6 ay vaxt qoydu. Sadəcə olaraq, mənə bir maraqlıdır, siz bilməm, Azərbaycan televiziyalarına baxırsınız mı? Azərbaycan televiziyalarında düzdür, bunu biz uğur hesab eləyə bilərik. Nə mənada uğur hesab bilərik? Tək bu bizim uğurumuzdur. Bunu çox da belə sinəmizə döyməyək. Bu, dördünün hünəridir. Yəni, biz elə Ukraynanın. Dörd dövlət. Ukraynanın, bəli, Ukraynanın. Əslində Ukraynanın. Ukraynanın, qərb. Amerika bir mənalı dəstəkdir. Baxmayaraq, biraz lənk dəstəkdir. Biraz lənkdir. Amma bunların, yəni, açıq etiraf eləməliyik ki, burada dəstək Ukraynaya, qərb və Amerika tərəfdən bir mənalıdır. Doğru. Bunu qəbul eləməliyik. Ki, bu çox bir yaxşı haldır. Və Azərbaycan televiziyaları da, Azərbaycanın mətbu orqanları da çox belə canpeşanlıqla bunu Azərbaycanın uğurları hesab eləyir və bu Amerika Departamentinin bu qərarını alqışlayır. Amma gəlin görək, başqa bu siyasi şeylərdə, siyasi hər hansı bir məqamlarda Amerika Departamenti və Qərb dövlətləri, qərb dövlətlərindəki müəyyən qurumlar, hər hansı Azərbaycandakı gedən bu neqativ hallarla bağlı qərarlar qəbul edəndə biz ancaq onu başqa yöndə yozmağa çalışırıq. Ki, yox, bu bizə qarşı yönəlib, bizə, nə bilim, əzmək üçün standart, nə bilim, bu iki tərəfi, dövlətin içərisinə qarışmaqdır, dövlətin amma, işlərinə qarışmaqdır. Hə, biz bilsən necədir? Bax, mən elə bu axırıncı bu orduya dəstək var idi Mətləb bəy. O çox bir qürur verici bir hal idi orduya dəstək. Heç bir təşkilatın, heç bir qurumun təşkilatçılığı olmadan, qabağa düşməyi olmadan bu bir aksiyalar yarandı və doğrudan da qürur verici bir aksiyalar idi. Bu nə dövlətə qarşı döyüldü, nə dövlətçiliyə qarşı döyüldü, nə də hətta hakimiyyətə qarşı döyüldü.
ve orada da ben bir dene siyasi bir şuar eşitmedim. Ya şuar eşitmedim. Sadece olarak çok tersler ki hansısa kuvveler ahırda bunu parlamentin karşısında öz o çirkin kısletlerde uygun olarak başka semte yöneltmeye bazardılar. Bu ahırıncı bu şeylerden bağlı bu tuta tut bu ahırıncı şeylerden bağlı bu ölçede yaratılmış tezden bir ajataj ne bileyim dövlet seviyesinde dövlet başı seviyesinde o barbak silkelemek arzu olunan hal değil. Bu doğrudan da bizim hatta özümüze yok ha, mene sene yok. Dövlet adına ucalık çatır. Dövlet başçının həmin günü o dediği parmak silkelemeyi hatta güzel buradan bu kadar adam çıkıp onlardan 150 nefer gelip her bir seler bile her bir komisarlıklarda yazılıflar. Kardeş ben size demişim da. Biz bir evden biz iki nefer yazılmışız həmin günü. Demek belə çıxır ki o 150 nəfərdən ikisi bir biz. Mən və oğlum. Bu çox belə hətta elə olmuş olsa belə, elə olmuş olsa belə ha. Bunu dövlət başçı səviyyəsində buna hamı qulaq asır. Hamı qulaq asır. Bunu bütün dövlətlər qulaq asır və erməni də dərhal tərcümə edib bütün dünya yayır ki, burada Qarabağ sen yoxdur. Elə belə yalandan 500 nəfərdir haykı edib yalanlarla boğazlarını çıxır. Ama onun sabahı gün məlum oldu ki, artık minlərlə insan həmin o, belə deyək, bunların dediği o həmin günün səhərsi, həmin günün qeydiyyatı alınır. Bunun bizim bu olmayan, bu səfərbərlik və hərbi, nə idarə edildi, o köhnə hərbi komissarlıq deyək da, onun Respublika hərbi komissarlığı özü etiraf elədi ki, həmin gündən bir gün sonra 8 mindən yuxarı artıq könüllü yazılanlar oldu. Və siz o vaxt gördünüz ki, hətta o köhnə döyüşənlər, köhnə döyüşçülər, o qazilər, hamısı buradan yürüş elədilər. Laf elə Gəncədən deyirəm. Yürüş elədilər bunlar hamısı. Tovuza ki, bizə silah verin, bizə dəstək verin. Biz bu dəqiqə gedirik döyüşə. Çünki onların hamısı ölümdən keçmiş, hamısı belə bu vətənə, ölkəyə, bu xalqa sadiq olan, canlarınla, qanlarınla, bütün sadiqliklərini sübut eləmiş vətənpərvər qeyrətli oğlanlarımızdır. Əslində, Pənar bəy, ora yığışan insanların, yəni o, belə deyək də, əgər onlar səfərbərlik elan etmişdilərsə, yəni səfərbərlik istəyirdilərsə, orada kiminsə gedib o şəkil çəkdirmək və yaxud adın yazdırmağa ehtiyac yoxdur. Səfərbərlik sözünün anlamı odur ki, mən səfərbərlik, yəni bir nömrəli əmr istəyirəmsə, səfərbər olmaq istəyirəmsə, mənim oraya getməyə ehtiyacım yoxdur. Mənim bütün o, belə deyək, hərbi damlılarım oradadır. Lazım olan anda gəlib mənə aparacaqlar. Mən ora gedib adımı, familiyamı yazdırmağa nə ehtiyacım var? Mən səfərbərlik istəyirəm də. Mən başqa nə istəyirəm ki? Nəysə, Fəla bəy, yəni sizə o, belə deyək, son sualla müraciət edək, çünki artıq yox, vaxtımız... Yox, istəyirəm, hələ son sualınızı verməyin, mənim bir şey yadıma düşdü. Buyurun, 3 dəqiqə vaxtımız qalıb bəy, buyurun. Onları qeyd edeyim, Ümmətlə bəy. Demək ki, bugün biz indi Türkiyəni çox layiqincə qiymətləndirməyə çalışırıq. Amma bir şey var ki, Türkiyənin başında, Türk dövlətlərinin başında çox güclü oyunlar gedir. Çox güclü oyunlar gedir. Mən siz bilirsinizmi ki, yəni bu 3 gün ondan qabaq, 3 gün, yəni Tovuz hadisələrindən 3 gün qabaq Çinin İravandakı Xarici İşlər Naziri Panoyanla görüşür. Ermənistanın Xarici İşlər Nazirindən yox ha. Panoyan yəni Ermənistanın Müdafiə Naziri. Çox maraqlı haldır. Çox düşündürücü haldır. Və o cümlədən də... Niyə məhz həmin gündə, həmin anda, elə mi? Yox, üç gün ondan qabaq. Hədə niyə həmin anda da? Hadisədən, Tovuz hadisəsindən, bəli. Və 2 gün ondan qabaq da Amerikanın oradakı səfiri yenə Tanoyanla görüşür. Çox bu düşündürücü bir haldır ki, çox suallar bir haldır ki, məhz niyə bu diplomatik korpusun
nümayəndələri, rəhbərləri və diplomatik korpusun rəhbərlərindən yox, müdafiə nazirindən görüşürlər. Bu çox düşündürücü bir haldır. Bir də məni çox narahat edən hallardan biri bilirsiniz nədir, Mətləb bəy? Bugün Ermənistan adlı o xarabada Suriyadan, İraqdan, Livandan, ümumiyyətlə də, yəni bu yaxın şərqdən erməniləri kütləvi köçürdürlər şeyə, Ermənistana. Və onları 2-3 ay, 2-3 ay onları İravanda təlimləyirlər, nə bilim, müəyyən institutaj edirlər, hətta dil öyrədirlər. Dil deyəndə əsasən rus dilində, rus dilini öyrədirlər və bunları yönəldirlər Rusiyanın lap elə ürəyi olan, Türk dövlətlərinə olan Tatarstana və Başqırdistana. Və orada da bunları çalışırlar imkanlar daxilində o gələb Suriyadan, İraqdan, sonra Libyadan, ümumiyyətlə Orta Doğudan gələn erməniləri, o institutda keçmiş erməniləri məhz Başqırdistan və Tatarstanda yerləşdirsinlər və müəyyən qədər də yerləşdiriblər. Bunlara çox ciddi fikir vermək lazımdır. Bizim bu yetkililər, istər Türk dünyasının yetkilləri bu şeyə çox diqqətli olmalıdır. Bu biz dünyaya da, laf elə qərbə də yeri gələndə o qədər də arxa çevirə bilmərik. O bir göbut misal var. Ay, üzr istəyirəm, gəlib deyəcəm. Nə qədər inansan da, neyləsən də o çomağını əlindən yerə qoymamalısın. Doğru. Çomağın həmişə əlində olmalı. Ümumiyyətlə, diplomasiyada o təbəl prinsiplərdir, də bəy. İnanama etibarı əldən vermə. Bəli. Doğru. Bəli, bu çox düşündürücü hallardır. Sonuncu sualımız da sizə bağlı, yəni qısa olaraq xahiş edən münasibət bildirin. Ümumi bir fon deyək də, yəni bu Qarabağ adlanan fonda ümumiyyətlə nələri müşahidə edirsiniz? Qarabağın bu yaxın müddətdə qaytarılması ilə bağlı sizdə ümidlər hansı səviyyədədir? Yəni buna inanırsınızmı? Mətləb bəy, Qarabağ. Ümumiyyətlə, yəni bizim bugün işğalda olan işğala məruz qalan, yəni erməni-rus birləşmələrinin işğal elədiyi torpaqlarımız hansı yolla olsun, mən tam əminliklə deyirəm ki, qaytarılacaq. Yəni bunun yeganə qaytarılma yolu, o yenə bu ifadə görür, istəyirəm, o pazın paz yoludur, yəni qana-qan yoludur. Bunu o sözlə, nə bilim, belə sülhlə, zadla bunlar nağıl söhbətlərdir. 25-27 ildir başımız bu şeylərlə qatılıb, nə bilim bu Lavrov planıdır, bu nə bilim nə planıdır, bu kim ikidir, bu Madrid planıdır, belə filan. At və ətin birləşməsi ATƏT-dir. Zaman-zaman bu Minskinin, ATƏT-in Minsk qrupunun o pozuları, yəni özlərinin alverlərini eləyib gediblər, bunlardan bir iş əmələ gələsi böyük. Sadəcə olaraq, bunun bir dənə yolu ancaq hərb yoludur. Bunun da yaxın 10 günə, 15 günə, 1 aya, 2 aya, 3 aya, 5 aya Dağlıq Qarabağ probleminin tam həll olunacağı inandırıcı gəlmir. Laf belə Türk ordusu burada olsun. Türk ordusu zoraki üsulla sənin əvəzinə gedib orada döyüşəsi deyil. Biz Türklə bərabər burada döyüşməyimiz üçün, Türklə bərabər burada, mən Türklə dəndən, yəni Türk ordusunu nəzərdə tuturam. Bərabər hərəkət eləməyimiz üçün, Türkün baxmayaraq ki, bayaq mən əvvəlcədən dedim ki, biz buna bir petisiyada başlatmışıq. Azərbaycan prezidentin müraciət eləmişik, Türkiyə Cümhuriyyətinin başqanına da müraciət eləmişik ki, yəni tezliklə bu məsələlərə bir rəvac verilsin ki, Türk ordusu burada qala bilsin. Hələ əlavə kontingentləri gətirməsi demirəm, bu gələnlər burada qala bilsinlər. Amma mənim buna da o qədər inamım yoxdur, nə mənada inamım yoxdur? Çünki belə bir halda ki, biz bunları analiz edirik, biz bunları açıq-aşkar demək istəyiriksə də, biz kimisə də tərifləyib, kimisə də tənqid edib və elə-belə yalanlar üstünə səhət keçə də bilmərik. Bugün Azərbaycan hakimiyyətində, Azərbaycan yetkililərində hələlik ola bilər ki, ürəklərində ona bir meyil var, ona bir razılıq var. Amma faktiki görünən, mən elə bir şey görmürəm. Çünki
buna resmi şekilde müzakirə olunub, resmi bunlar sənədləşdirilməlidir ve o arxain olduğumuz o Türk ordusu da bizim yanımızda olmalıdır. Biz Türk ordusunu burada tərifləməklə biz Azərbaycan ordusunun belə güvəncinə də Azərbaycan ordusuna da kölgə salmaq istəmirik. Bizim ordumuz da normal ordudur bugün. Yəni mən demirəm ki, tam belə. Amma bayaq sözün əvvəlində dedim ki, əgər biz erməni ilə kimiz üz-üzə qalsaq, ermənini 15-20 günə şumluyub, yabanda oturaraq, bu öz ordumuzla. Sadəcə olaraq bu öz ordumuz bu normal vəziyyətdədir. Bəlkələrlə mübahisədə, baxmayaraq ki, burada da orduda da çatışmayan şeylər, müəyyən şeylər var. Amma mən yəni bu sözümün axırında yenə deyirəm ki, bizim orduda, Azərbaycan ordusunda bugün kütləvi islahatlara hökmən gedilməlidir. Kütləvi islahatlara bir təcili başlamak. Zamanın tələbinə görə bəli. Bəli, həmi istər orduda, ordu, əgər biz milli ordu deyiriksə də, həqiqi mənada, mən demirəm ki, burada hökmən gətirib bir millətçi bir şey yaratmaq lazımdır. Yox. Burada bu milli ordu da bu satqınlardan, bu nə bilim, xainlərdən təcili təmizlənməlidir. O cümlədən də mən neçə illərdir barbar ağrıram. Yəni duran o 5-ci kolon, 5-ci kanalın belə azman nümayəndələrindən bu ordunu da xilas etmək lazımdır. Orduda biz etiraf eləməliyik ki, o necə ölkədə gedən kimi bizim ordumuzda da müəyyən korrupsiya halları, rüşvətxorluq, bu şeylər kifayət qədər var. Və burada Nəcməddinlər, tək Nəcməddin deyil, Nəcməddin bugün indi hamı sanırıq da yüzdə olan figuradır da, Nəcməddinlər xeyli var. Amma burada bu Allah rəhmət eləsin. Polat Həşimovlarda xeyli var. Polat Həşimovlarda. Mən indi çox bu haqda çox danışmaq istəmirəm. Çünki təkrarçılığa yol vermək istəmirəm. Çünki bunlarla bağlı çox danışılıb. Bu milli kadrların önə çəkilməsi tezliklə baş verməlidir. Bu Azərbaycan ordusu artıq normal bir səviyyə gəlib, normal bir vəziyyətə gəlib milliləşdirilməlidir. Və Azərbaycan ordusunda da bu korrupsiyanın, rüşvətxorluğun kökü bir dəfəlik qazınmalıdır. Çox sağ olun, cənab və dəyərli fikirlərinizə görə. Təbii ki, biz də bu arzularla belə, yəni reportajımızı tamamlayaq. Cənab və sizə təşəkkür edirik bizimlə olub bu suallara aydınlıq gətirdiniz. Dəyərli həmvətənlər, dəyərli izləyicilər, dəyərli soydaşlarımız, bugün Qarabağın azadlığı ölkənin 80%-nin işğaldan. Bir daha deyirəm. Ölkənin 80%-nin 5-ci kolonun işğalından azad edilməsindən keçir. Çünki həmin orada olan o 20%, o 20% burada olan o 80%-ə güvənir. Ya damarlarında erməni qan axır, ya erməni xislətidir bunların, ya da ki, bunların xidmət etdiyi dövlətin bu qədər əminliyidir. Həmin o 20% torpağımızı orada saxlayar. Biz ölkənin 80%-ını 5-ci kolondan azad edə bilsək və ya azad edəcəyimiz gün o 20% bir patron atmadan belə onlar çıxacaqlar. Buna tam əmin olmaq lazımdır. Və buna görə də ayıq olun. İstəyirəm. Buyurun, bəy. Üzr istəyirəm, tarih sözünü şəxsimə görə. Mətləb bəy, bugün Azərbaycan dövləti, o siz dediniz ki, bu 80% işğaldan azad eləsək, bu 20% avtomatik işğaldan azad olmalıdır. Mən sizin bu fikrinizlə %100 razıyam. Demək, Azərbaycan dövlət, Azərbaycan hökuməti artıq o seviyyə gəlib çıxıbsa da, bir 3-4 gün bundan qabaq, prezidentin yanındakı müşavirə sizin gözünüzün qabağına gətirir. Orada Maliyyə Nazirinlə, Fövqəladə Hallar Nazirliyinin bir-birinin üzünə durmağı. Artıq gör, ölkəni, hökuməti biz hansı vəziyyətə gətirib çıxarmışıq. Hamısı artıq o eləcləri, bu nanəcipləri mi deyək, bu rəzaləti mi deyək,
bir-birinin üstündən atmağa çalışır. Onu boynuna atır ki, amma mən bugün prezidentdən dəfələrlə müraciət etmişim. Bir siyasi iradə gözləyirəm ki, bir dəfə yumruğunu möhkəm vurub, siyasi iradə göstərib, bu hamısı korrupsiyonerdir. Bunların olmayanı yoxdur. Bir o 3-4 tane təzə qoyulanlar var. Onlar var, onların hələlik elə bir güclü aklarında məlumatlar gəlmir. Amma bu köhnələrin hamısı rüşvətxor, korrupsiyoner, hətta mən deyirəm ki, Fövqəladə Hallar Nazirliyi hara bağladandı. Bax, elə o Samir Şərifov hansı ölkəyə, qərb ölkələrinə bağladandı. Düzdür. Bugün elə bir səviyyə gətirib çıxartmışıq ki, bu postları, bəli, yeri gələndə müəyyən mənada prezident bunları çətini çəkir onları aralamağa da. Amma buna baxmayaraq, bir dəfəlik o mus-mus deyincə bir dəfəlik Mustafa demək lazım. Bir dəfəlik bunlarla nə olacaqsa olsun. Tanrı bəy, ona getmək var. Üçün xalqın güvəncini qazanmaq lazımdır. Bəlkə o da yoxdur. Xalq arxasında hissetmək lazımdır. Bəli, o da yoxdur. Bax, biraz dəyərli həmvətənlər, artıq yəni biz 50 dəqiqə nəzərdə tutmuşduq, amma o ürəyimiz dolu olduğu üçün həm müddətdə keçdik. Tamam, bir daha sizə təşəkkür edirəm. Və bəyəndiyiniz reportajlarımızın paylaşmasını sizdən xahiş edirik ki, dəyərli həmvətənlər, dəyərli izləyicilərimiz, dəyərli abunəçilərimiz, bu aparılan müzakirələr, bu aparılan yəni söhbətlərin daha geniş auditoriyada yəni səslənməsinə şərait yaratsın və təbii ki, bizlər yalnız sizlərdən bunu gözləyirik. Ona görə gözləyirik ki, sizlərin içərisindən gəlmiş birisiyik. Rəiyyətin dərdini, rəiyyətin çəkdiyi o ağrıları, rəiyyətin çəkdiyi o əzabları yalnız rəiyyət əhli görə bilər. Və biz sizlərin biri olduğumuz üçün bu qazanın içində qaynamış birisiyik. Və güvənc yerimiz də yalnız sizlər. Siz dəyərli izləyicilərimiz. Odur ki, aktiv olun. Haqlarınızın pozulmasına imkan yaratmayın. Və bütün lazım bildiyiniz, ictimailəşməsinin lazım bildiyiniz, bütün məsələlərin ictimailəşməsində yardımcı olun ki, bizlər də bu məsələdə sizlərə əlimizdən gələn yardımı göstərə biləcək qədər yəni bir şərəfə nail olaq. Diqqətinizə görə çox sağ olun. Gələn reportajlarımızda görüşmək ümidi ilə.